Salam hörmətli izləyicilər. İnşallah bu günləri 261-ci sualdan, yəni alkanlar, sikloparafinlər 261-ci sualdan davam edəcək. 261-ci sualda bizə nə deyir? 40 hidrogen atomu olan alkan molekulunda neçə karbon atomu vardır? Alkanların ümumi formulu CnH2n plus 2 olduğundan. Burada hidrogen atomla, daha doğrusu bizə hidrogen atomu, bəli, hidrogen atomlarını verib, yəni ki 2n plus 2 bərabər olacaqdır 40-a. Bu hesablamanı apardığımız zaman 2N bərabərdir 38, N bərabərdir, çıxacaqdır 19. Yəni ki, burada artıq karbon atomlarının sayı 261-ci sualda 19 edir. 262-ci sualda demək cədvəl verib, deyir tisiklo alkan molekulunda neytronların sayı 18 ədəddir və hidrogen atomların sayını bizdən soruşur. Tisiklo alkanda demək neytronların sayını tapmaq üçün ilk öncə tisiklo alkanın ümumi formulunu yazarıq. CnH2n düsturuna malikdir və burada gördüyümüz kimi verib karbon 6-12, hidrogen 1-1. Burada görsəniz ki, hidrogen atomunun neytronlarının sayı 0-ə bərabərdir. Amma karbon atomlarında neytronların sayı n bərabərdir, 6 edəcəkdir. Artıq neytronları tapmaq bilirik ki, nisbi atom kütləsindən protonların sayını çıxarıq. Və burada ancaq karbon atomlarının neytronları vardır. Və buradan da demək, n dənə karbon atomu olduğuna görə bu n-i karbon atomları neytronların sayına vurduğumuz zaman 6N edəcəkdir və bu bizə deyir ki, 18 edir. 18 N bərabərdir 18-də 6-ya böldüyümüz zaman 3. Yəni burada hidrogen atomların sayını da tapmaq istəsək, 2N-ə bərabər olduğundan hidrogen atomlarının sayı 6 çıxacaqdır 262-ci sualda. 263 protonların sayı 263-də yenə tisiklo alkan protonların sayını bu dəfə ki istəyir. Buradan da eyni qayda üzrə, yəni ki, daha doğrusu protonların sayını verib, bu səfər yenə hidrogen atomların sayını istəyir. Yəni buradan da bunu hesabladıqda CnH2n düsturuna əsasən protonların sayı hidrogendə artıq mövcuddur. Yəni bir ədəd hidrogendə proton vardır və karbonda da protonların sayı 6 ədəddir, yəni ki, 6, bu da 1 və n ədəd karbon atomu olduğuna görə 6n üzərinə gəlinsin, hidrogendə də 1 ədəd proton olduğuna görə 2n vırılsın 1, bu 2n edəcəkdir. Nəticədə 8n ümumi demək protonların sayı edəcəkdir və 8n-i də ki, bizə verib, deyir, 24 edir. N də bərabərdir, buradan 3 çıxacaqdır. Nəticədə yenə N-in qiyməti 3 oldu. Hidrogen atomların sayı da yenə burada 6 edəcəkdir. Yəni ki, C3H6 düsturuna uyğun gəlir. Hidrogen atomların sayı da ki, 6 edir. 264 oxşar tiplidir. 265 də eynən oxşar tiplidir. Yəni ki, oxşar suallarda, yəni hər ikisində görürük ki, neytron, proton sayı verib 266-ya qədər. Sadəcə bir dənə fərqi var. Orada tisiklo alkan idi, burada alkandır. Alkanlarda CnH2n plus 2 düsturuna əsasən hesablayıb tapacaqsınız. 265, 266 karbon atomlarını istəyir. Qoy 266-nı yazaq, karbon atomları. Oxşardır, eynən həmin şeyləri yerinə yetirəcək. Mən sadəcə bir 266-nı yazıram, yəni əlavə vaxt itkisi olmasın deyə digər suallara keçəcəm. Alkanlar üçün CnH2n plus 2 düsturun olduğunu bilirik və burada neytronların sayı. Hidrogendə artıq bilirik ki, neytron sıfırdır. Yəni, bu nəzərə alınmır. Ona görə də neytronlarda nəzərə alınmır. Karbon atomunda da neytronların sayı demək 12, 6 olduğundan 12-dən də 6 çıxdığımız zaman neytronlarının sayı karbon atomunu 6 verəcəkdir. Və nəticədə 6N, yəni ki, N dənə karbon atomu olduğuna görə burada
Bu edəcəkdir 6n. 6n bərabərdir bizdə deyir 12-yə. N bərabər olacaqdır 2-yə. Yəni karbon atomlarının sayı 2-dir. 267-də də protonları verib sadəcə burada karbon atomlarını istəyir. 268-ci suala baxaq. 268-ci sualda sikloalkanlar 268-də sikloalkanlar molekullarında neytronların sayı 18, karbon və hidrogen rabitələrin sayını istəyir. Yəni sigma rabitələrin sayını istəyir karbon hidrogen. Bu yəni nəticədə hidrogen atomlarının sayına bərabər olmağı istəyir. Yəni ki burada sikloalkan üçün bunu yazdıqda yenə bayaqçı düstur üzrə CnH2n hidrogen atomlarının neytronları yoxdur. Çünki 1-1-dir. Karbon atomları neytron sayı da bayaqları tapdıq 6-dır. N ədəd olduğu zaman 6N bərabərdir 18-ə. 18-ə. N də bərabərdir 3 edəcəkdir. Nəticədə burada ümumi formul C3H6 edir. Bu da ki, demək, karbon və hidrogen hidrogen rabitələrin sigma sayı. Bilirik ki, hidrogen istənilən birləşmədə ancaq sigma rabitə göstərir və nəticədə buradan da görünür ki, karbon-hidrogen rabitələrin sigma rabitələrin sayı 6 ədəd olacaqdır. Yəni ki, 6-ya bərabər olacaqdır. Bunun üçün artıq quruluş formulu yazmaya ehtiyac yoxdur. 268 də 6 edəcəkdir. 269 oxşar tiplidir. Proton sadəcə istəyir sizdən. Protona görə hesabladıqda artıq burada hidrogen atomları nəzərə alarıq. Yəni ki, 269-u da bir həll edək siz üçün. 269-da deyir ki, sikloalkan, ümumi formul CnH2n, molekullarında protonların sayı, hidrogen atomunda göstərib ki, 1, karbon atomunda da göstərib 6. Nəticədə burada yerinə qoyduqda 6n plus 2n bərabərdir 8n edəcəkdir və bu da bizə deyir ki, 24-dür, n-in qiyməti bunun üçün 3 çıxdı. Və bizdən karbon-hidrogen rabitələrinin sayını istəyir. Burada da oxşar tipli olaraq C3H6-nı yerinə qoyduğumuz zaman görürük ki, yenə hidrogen atomlarının sayına bərabər olmalıdır. Bu da ki, X-in qiyməti ilə üst-üstə düşəcəkdir. 270-ci sual burada alkanlarda həmən qayda üzrə istəyir. 271-də də oxşardır. 272-ci suala baxaq. 272-ci sualda alkan verib, molekulunda karbon-karbon rabitələrin sayı 2 ədəd. Ümumiyyətlə, CnH2n alkanlarda plus 2 ümumi düsturdur və bilirik ki, karbon-karbon atomlarının arasında olan sigma rabitələrin sayı ümumi qayda üzrə alkanlarda n minus 1-ə bərabərdir. Çünki karbon atomlarında n sayda karbon atomu olarsa, ondan bir vahidəsi sigma rabitəsi aralarında olacaq. Məsəl üçün deyək ki, 3 ədəd karbon atomu varsa, bunlar arasında 2 ədəd sigma rabitəsi olar. Yəni ki, gördüyümüz kimi 4 ədəd olarsa, karbon atomların sayı, sigma rabitələrin sayı 3 ədəd olacaqdır. Yəni ki, həmişə bir vahidəsi olduğuna görə n ədəd olduğu zaman n minus 1. Bu da ki, bizə deyir ki, 2-dir. N də bərabər çıxdı 3-ə. Yəni ki, molekulunda 3 ədəd karbon atomu vardır. Ümumi formulda C3H6-dır. Protonların sayını istəyir. Karbon üçün 6 ədəd, bayaqki qaydada hidrogen üçün də 1 vermişdir. Nəticədə burada 3 ədəd karbon atomu var. 3 vırılsın, 6 üzərinə gəlinsin. 6 vırılsın, yəni hidrogen atomlarının sayı, vırılsın o protonların sayına. Bu da 6 vırılsın, 1 edir. 3, 6, 18 üstünə gəl. 6, bu da 24 verəcəkdir. 272-ci sualda. 272-də, yəni ki, cavab edəcəkdir 24. 273-cü sualda yenə oxşardır. Protonların sayını istəyir. Oxşar tipli olduğuna görə öz ixtiyarınıza buraxıram. 274-cü məsələnin həllinə keçid alıram. 274-cü məsələdə bizə deyir ki, 2,24 litr metanın xlorlaşmasından 12,32 qram tetraxlor metan alınmışdır. Məhsulun çıxımını hesablayın. Bunun üçün ilk öncə biz nəzəri çıxım, yəni 273-cü məsələyə baxırıq bu arada, 74-cü məsələyə baxırıq bu arada. Burada ilk öncə metanın xlorlaşmasından söhbət gedir. Tetraxlor metan alıb, yəni ki, CH4-ü xlorlaşdırdığı zaman bütün hidrogen atomları
Burada da indi katalizator H-nü falan bunları yazmıram. S-xlor 4 plus H-xlor əmələ gətirəcəkdir. Burada hidrogen xlorudun qabağına 4, xlorun əmsalına 4 düşəcəkdir. Yəni tamamilə xlorlaşmadan söhbət gedir. Və bu nəzəri çıxımı 2,24 üzrə ilk öncə nəzəri çıxım M nəzərini hesablamaq lazımdır ki, nə qədər S-xlor 4 alınır. Bunun üçün də 2,24 SH4 götürdüyümüz zaman M nəzəri bura yazaq. M nəzəri çıxış alarıq. Bir də ki, burada tənli üzrə görürük ki, 22,4 litr SH4 reaksiya daxil olduğu zaman nə qədər tetraxlor metan, yəni ki, alınar 1 mol. 1 molun da kütləsini bizə verib 154 qram. Buradan da bunu hesabladığımız zaman, yəni M nəzərini hesabladığımız zaman, M nəzəri bərabər olacaqdır tənasüb üzrə çarpaz. Yəni ki, artıq bunu hesablayarıq. 154 vırılsın 2,24 bölünsün. 22,4 ixtisar getdi. 15,4 qram alınmalıydı. Amma ki, görürük ki, bu nəzəri çıxım 15,4-dür. Bizə praktik çıxımı verib. M praktik bərabərdir. Qiymət olaraq 12,32. Biz də burada M praktik və M nəzəri bizə məlum olduğuna görə buradan praktik çıxımı hesablaya bilərik. Praktik çıxım bərabərdir. Demək, 12-dən M praktik bölünsün M nəzəri olduğundan vırılsın 100-ə. Buradan da yerinə qiymətləri qoyduğumuz zaman 12-dən 32 bölünsün 15,4 vırılsın 100 80% edəcəkdir. Burada qiymət gördüyümüz kimi. Yəni ki, 274-ün cavabı 80% etməlidir praktik çıxımı. 275-ci sual. Yəni ki, cavab olaraq burada artıq 80% etdi. 275-ci suala baxaq. Tam həmin sualın əksidir, 275-ci sual. 275-ci sualda bizə nə deyir? Deyir, 15,4 qram tetraxlor metan almaq üçün neçə qram xlor metanla reaksiya daxil olduğunu hesablayın. Praktik çıxımda 80%-dir. Bizdə demək, 80%-i 15,4 qram tetraxlor metan almaq üçün neçə qram xlor metanla reaksiya daxil olmalıdır? Bayaqçı prosesin əksi olduğuna görə biz ilk öncə nəzəri çıxımı tapmalıyıq ki, görək bizdə nə qədər tetraxlor metan normalda alınmalı idi nəzəri çıxıma görə. Bunun üçün də bayaqki qayda üzrə demək praktik çıxım bərabərdir. M nəzəri M praktik bölünsün M nəzəri vırılsın 100%. Buradan M praktiki tapdığımız zaman M nəzərini hesabladığımız zaman M nəzəri bərabərdir. Artıq burada M praktik bölünsün. Praktik çıxım vırılsın 100 edəcəkdir və burada bunu hesabladıqda M praktik görürük ki 15,4-dür. 15,4 vırılsın 100 bölünsün 80%. İxtisar getdi. Burada demək sıfırlar ixtisar getdi. 154-də 8-ə bölündükdə, bunu burada bir hissədə belə 154 bölünsün 8 bir dəfə 8 demək 74 8-ə bölünəcəkdir. 9 dəfə və 72 edəcəkdir.
72, 2 qaldı. 2, bura bir dənə vergül 20, 8-ə 2 dəfə 16, 4, 19 tam %25. Yəni ki, gördüyümüz kimi 19 tam %25 qram bizə C-xlor 4 lazımdır. 19 tam %25 qram C-xlor 4 lazımdır bizə. C-xlor 4 almalıydıq 100% çıxımla. Yəni 100% çıxıma görə biz 19 tam %25 qram C-xlor 4 almalıydıq. Amma ki 80% çıxıma görə 15 tam 14 almışıq. Bunun üçün də daha burada bu hesablamanı gördük. Dərhal bunun, yəni ki, o bir hissə bu səhifədə artıq yer qalmadı. Demək, 19 tam %25 qram C-xlor 4 alınmalıdır. Bunun üçün də biz ilk öncə CH4-dün demək, CH4-ün üzərinə xlor gəldiyimiz zaman tam xlorlaşmasından alınacaqdır C-xlor 4 plus H-xlor 4 hidrogen xlor nəmsi alınır, 4 xlor nəmsi alınır düşdü və burada ilk öncə olaraq 19 tam %25 bura yazarıq və bunun üçün də bizə deyir ki, xlorun metanla reaksiyada neçə qram xlor? Xloru istədiyinə görə xlorun üstünə x yazarıq. Çünki neçə qram xlor istəyir bizdən reaksiyada, burada bundan reaksiya daxil olub, metanla reaksiya daxil olar. Amma burada görürük ki, 4 vurulsun 71-lə 154 reaksiya daxil olur. 154. Bunu da hesabladıqda x bərabərdir 4 vurulsun 71 vurulsun 19 tam %25 bölünsün 154. Buraları hesabladıq burada 19 tam %25 154 ilə ixtisar gedir 8 dəfə. 8 də 4 ilə ixtisar gedəcək 2 dəfə. 2 də 71 ilə ixtisar gedər 35 tam onda 5 qram edəcəkdir. 275-in cavabı demək 35 tam onda 5 etdi burada. Yəni bu məsələdə nəsə aydın olmayan bir hissə olarsa bunu bizə, yəni ki, yorumlarda, videonun yorumlarında yaza bilərsiniz. Bəli, bugünkü dərsimizin də mövzusu bu qədər. İnşallah gün ərzində, yəni ki, digər günlərdə də çalışacağım ki, az-az da olsa ən azından bacardığım qədər, vaxt etdiyim qədər, misal üçün, indi dərs fasiləsidir. Bu dərs fasiləsi ərzində gördüm, axşam vaxtım olmayacaq. Axşamda çoxlu, yəni ki, dərslərim var. Mən görə axşam vaxt eləyə bilməyəcəyimə görə indidən elə dedim, hazırlayım, yəni dərs fasiləsində bunu. İnşallah Allahın izni ilə, yəni ki, bu ardıcıllıqla hər gün inşallah çalışacağım ki, Allahın izni ilə sizin xidmətinizə öz videolarımı verim, yəni ki, dərslərin izahını verim inşallah. Ümid edirəm ki, köməyinizə çatar Allahın izni ilə, kömək etmiş hesab olunaram. Allaha əmanət olun, izlədiyiniz üçün çox sağ olun.